Ermənistan Silahlı Qüvvələrinin snayper atəşi nəticəsində bugün Kəlbəcərdə şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin əsgəri Vüsal Orucov Qusar rayonunun Suvacal kəndində doğulub. 15 fevral 2005-ci il təvəllüdlü əsgər Vüsal Orucov hərbi xidmətə bu il aprel ayının 11-də yollanıbmış. Şəhid əsgər Sabah Qusar rayonunun Suvacal kəndində dəfn ediləcək. Xatırladaq ki, bugün günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətindəki mövqeyindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun aşağı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeyinə snayper silahından atəş açılıb. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə atəş nəticəsində hərbi qulluqçumuz Vüsal Xeybalıoğlu Orucov şəhid olub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülür.